ağlama gətirə bilməzdim ki, mən belə bir yerdə gedib işləyərəm. Birinci dəfə. Bir neçə vaxt demək olar ki, mən hər vaxt bura gələndə təəccüb elə özüm, həqiqətən mən burada işləyirəm. Allah sənin ağlına dəmir oxta deşik tutdu. Yəni bunun çətin prosesləri, texniki vəziyyətləri də var, amma burada texniki vəziyyət baxın da, burada alınla işlər, alınmır ona görə də. Neftli olmasa ona vəziyyət çəkməzdilər. Neftlidir də. Təmiz neftdir bu, 100% demək olar. Suyu zadı azdır. Deyə yaxşı süd verən inəyin qocası cavan olmaz. Bax, bu da elədir. Yaxşı nefti var. Elə dərin də öl, amma yaxşı nefti var. Ona görə də görmüsən, əlləşirik, ölürük.